Hər vaxtınız xeyir. Problem yeni həftədə yeni problemləri işıqlandırmaq üçün fəaliyyətinə başlayır. İşıqlandırdığımız problemləri isə siz müəyyən edirsiniz. Necə? Poçt ünvanımıza yolladığınız şikayet məktubları vasitəsilə. Məktublarınızda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı, şəxsi məlumatlarınız da yer almalıdır. Yəni, ad soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və telefon nömrənizi qeyd etməyiniz mütləqdir. Təəssüf ki, bu tələblərə cavab verməyən şikayet məktublarını işıqlandırmaq imkanımız yoxdur. O cümlədən qaynar xəttimiz olan 055 510 02 02 nömrəsi də xidmətinizdədir. Bu nömrəyə WhatsApp vasitəsilə şikayətlərinizi göndərə bilərsiniz. Müraciətləriniz səs, video və ya mətn formasında ola bilər. Beləliklə başlayırıq. Əvvəlcə işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Ağstafanın aşılanaraq yoxa çıxan yolu, Mərdəkan qəsəbəsinin sakinlərinin su harayı, Ağcabədinin Namiq Abdullayev küçəsinin sakinləri nə istəyir? Ağstafa rayonunun Köçəskər kəndinin sakinləri təhlükə ilə üz-üzədirlər. Onlar hər gün aşınan yolla hərəkət edirlər. Bundan başqa evləri də qəzalı vəziyyətdədir. Rayon rəhbərliyi vəziyyətdən xəbərdardır və onun aradan qaldırılması üçün işlər görüldüyünü deyir. Sujeti izləyək. Bir tapıya halı gələmirik, bax. Uşaqlarımız nətə gəlsin, ben yazıq. Bu gördüyünüz şəxs filmin çətin epizodunu canlandıran kaskadyor deyil. O, sadəcə Ağstafa rayonu Köçəskər kəndinin sakinidir. Etdiyi isə qeyri-adi bir şey deyil, gündəlik yaşamıdır. Özü də təkcə onun yox, bütöv bir kəndin hər bir sakininin. Belə ki, kəndi ikiyə bölən Acıdərə su ötürücüsü sürətlə aşındığı üçün yolda hazır ki, vəziyyət yaranıb. Yolu keçmək istəyən şəxslər hər gün real təhlükə ilə üz-üzə qalırlar. Uşaqlarımız, bax, o da yübrə-yübrə gedir, dərəyə düşür. İki nəfər də oğlan uşaq, bax, o dərəyə düşmüşdür. Kömək eləyib çıxartmışıq. Belə olmaz, heyvanlarımız orada qalıb. Töyük cücə saxlayırıq kənd həyatında, dərəyə də orada çaqqalar yiyir. Təbii aşınma sürətlə gedir. Bu da uçurumun dərinləşərək sakinlərin yaşayış yerinə qədər çatmasına səbəb olub. Sakinlər 15 evin uçma təhlükəsi olduğunu deyirlər. Bir kilometrdən artıq bax, bu dərədir, uçur. Neçəsi ki, bax, oradan ağac dərəsindən uçur. Öylər, bax, özünüz görürsünüz üçün uçurumdadır. Elə gedir, axıb varıb gedir. Bunu bu təbliğ görmək lazım. Kim bu qutarsın bu işi? O evlər, bax görürsən, hamısı uçqun təhlükəsindədir. Bax bu yol, ora bax bizim yolumuz burdan. Yol yoxdur, oradan özünüz görürsünüz, cığırdır, qazdır, şıxdır, 10 minlikdir, bax bu stolbadır. Hamısı 1 metr məsafədə qalıbdır. Bax, mən bayaq uşağımı saçını qırtdırmağa aparmışdım, gördünüz hardan atladım, o balaca bir yerdən. Artıq daşıyıcı qaz borusu, eləcə də 10 kilovoltluq elektrik dirəkləri təhlükə zonasına daxil olublar. Bağının 15 sotu qrund sularının qurbanı olan Allahqulu Həsənov artıq həyatı üçün də təhlükə hiss etdiyini deyir. Mənim uçaşqam idi bura, 25 sot dədə baba torpağına kolxoz vaxtı verilən torpaq idi. İndi 15 sot qaldı, 9 sotu ki, qalıq içindədir. Gəlib dirənifdir. Qaz durub basın dibinə. Zahmat da özünüz çəkərsiniz, görürsünüz. Nə tez üsulma gedirlər. Burada uşaqlar məktəbə gedir. Getmək olar mı çünki yağanlıqda? Əmin, əmin. Sonra uşaqlar dərsə gedəmir. Malımız, heyvanımız da kənd yeridir. Biz örüş yerinə hərəmək üçün gələk 2 kilometr mən belə hərəm aparam örüşə çıxam. Saat 8 etmə, gedirəm 6-da 7-də ki, görüb çata bilirəm. Vaxt istəyirəm belə-belə. Əlbəttə, alternativ yol var. Amma bunun üçün 2 dəqiqə yox, 2 saatlıq piyada yol qət etməlisən. Harasa tələsən sakinlər isə bu qədər zamanlarını sərf etmək yerinə təhlükəli yolda irəliləməyi seçirlər. Kəndin temperası da bu yoldan istifadə edilir. İndi bura bağlandığına görə bunlar əlavə yoluna işləməlidir. 2 kilometr əlavə yol gündəlik. Getdikcə heç ki, burada altın su qaynamaları gəlir, uça-uça gedir. Yol da tam bağlanıb da. Problemin sonra yox deyilə təmiz bağlanmış kimi də orada gərək desant saldat lazımdır keçməyə. Keçmək mümkündür. Şəxsən mən keçə bilmirəm. Məsələ ilə bağlı Ağstafa rayon icra hakimiyyətinə üz tutan əməkdaşımızın suallarını rayonun baş memarı Sənan Mustafayev cavablayıb. O bildirib ki, vəziyyətdən xəbərdardılar. Köçəskər kəndinin ortasından keçən həmin təbii sel ötürücüdür. Uzun müddət həmin ərazidən keçən sel və sonradan həmin o dərədə yaranmış qurum suları nəticəsində
Deməli orada səthi yuyulma prosesləri aktivləşmişdi. Bəli, son illər artıq deməli həmin dərənin dərinliyi təxminən 15-20 metr yuxarı hissədən uçqunun məsafəsi 40-45 metrə qədər olmuşdu ki, hansı ki indi əsasən yaşayış evlərinə təhlükə yaranmışdı. Bəzi kommunikasiya xətləri artıq ciddi təhlükədədir. Yol ümumiyyətcə dağılmışdı. Həmin vətəndaşlar, orada yaşayan vətəndaşlar hazırda çətinlik çəkirlər. O ki, qaldı vəziyyətlə bağlı hansı tədbirlərin görülməsinə? Bununla bağlı biz Nazirlər Kabinetinə müraciət etmişik. Nazirlər Kabinetinin tapşırığına əsasən Nazirlər Kabinetinin və digər müvafiq Mərkəzi İcra Hakimiyyətinin orqanlarının mütəxəssisləri ilə birgə yerində baş keçirmişik. Axt tərtib olunmuşdu ki, hansı ki həmin ərazidə təxminən 800 metr uzunluğunda məsafədə tədbirlər görülməlidir ki, həmin dərənin əvvəlki vəziyyətə gətirilsin, uçqunun qarşısı alınsın. Bununla bağlı Nazirlər Kabineti tərəfindən Melioresiya Su Təsərrüfü Açıq Səhmdar Cəmiyyətinə tapşırıq verilmişdi. Layihələndirmə işlərinə başlanılmışdı. Artıq ərazinin hansı ki o tədbirlər görülməlidir, o ərazinin çıxımı hazırdır. Layihələndirmə başa çatdıqdan sonra qısa müddətdə yəqin ki, problem aradan qaldırılır. Ümid edək ki, vəziyyəti yaxşılaşdırmaq üçün həyata keçiriləcək tədbirlər çox da gecikməyəcək. Sakinlərin kəndin bu günlərindən xatirələri kaskadyorluq qabiliyyətlərinin inkişafı ilə bağlı xoş nüanslar olar. Hansısa faciəli hadisələr yox. Mərdəkan qəsəbəsinin Əncirli küçəsinin sakinləri isə susuzluqdan fəryad edirlər. Qəsəbə sakinlərinin bizə ünvanladığı məktub əsasında əməkdaşımız sujet hazırlayıb. Onların probleminin həlli necə olacaq, sujeti izləyərkən biləcəksiniz. Xəzər rayonu Mərdəkan qəsəbəsi Əncirli küçəsinin sakinləri susarıdan artıq illərdir ki, problem yaşayırlar. Sakinlər suya olan tələbatını ödəmək üçün ya piyada kilometrlərlə məsafə qət etmək məcburiyyətində qalır, ya da digər məhəllədəki qonşuların həyətinə gedib müxtəlif qablarda su daşıyırlar. Həmişə bizim içməli su problemimiz olur. Maşından su alırdıq, axırda o maşının da suyu içməli olmadı, onu da atqaz elədik. İndi yaşlı qadınam, uşaqlar dərsli olur, mən gedirəm, su getirirəm. Neçə kilometr məsafə qət edirsiniz? Vallahi neçə kilometr olar, o günəşliyin həyətinə gedirəm. Hər halda bir 30, bəlkə də çoxdur, nə bilim, deyə bilmərəm, doçri, belə şey bilmirəm. Qalmışıq suya görə, problemimiz toki sudur. Ərzə yazmışam, icra həkimiyyətinin yanına gedmişəm, icra həkimiyyəti ilə görüş olub günəşinin. Bu nədir, klubunda, orada durmuşam, danışmışam, çıxış edəmişam, demişam, gəliblər, baxıblar, arada heç bir şey yoxdur. Düzünü desəm, qarşılaşdığım mənzərə, sakinlərin çəkdiyi gündəlik əziyyət məni sözün əsl mənasında pərişan etdi. Yaşadıqları ərazinin dəniz kənarı və ən çox su borularının keçdiyi bir qəsəbə olduğunu nəzərə alsaq, vəziyyət həqiqətən də acınacaqlıdır. Neçə illərdir burada yaşayırıq, suyumuz yoxdur. Baltar yumağa su alırıq, içməyə su alırıq, maşını 100 manata, 150 manata getirirlər bu dağı, geç getirən də yoxdur. Qalmışıq susuz, uşaqlar susuz, balacalar var, körpələr var. Əlimizdə basıq düşürük bu yollara. Sakinlər qarşılaşdıqları problemi az da olsa aradan qaldırmaq üçün həyətlərində su quyusu tikiblər. Amma indi o quyular da su üzünə həsrət qalıb. Necə deyərlər, quyu var, suyu yox. Mən uşaqlıqdan da bu küçədə yaşayıram, Mərdəkan qəsəbəsində yaşayıram. Uşaqlıqdan da görürəm ki, necə bizim qonşularımız əziyyət çəkir. Dəfələrlə əllərində su gətirirlər. Anam mənim uşaqlıqdan da suyu gətirib kanisterlərlə, hələ də qolları şiş-şişdi. Biz aidiyyəti qurumlara müraciət etmişik, hər kəs bir-birinin üstünə tolluyur ki, mən istəmirəm, mən eləmirəm, icraya baş vur, icraya da baş vurmuşuq, baş idarəniz var, su idarəsi, orada baş vurmuşuq, ərizə yazmışam, hətta 2019-cu ildə ərizəyə də baxılmayıbdır və artıq son ümidimiz sizsiniz. İnşallah siz bizə kömək edərsiniz. Su istəyirik, biz başqa şey istəmirik ki, su istəyirik, bizə köməklik eləyin, su verin bizə. Müsahibim Südabə Hüseynovanın isə bizə su verin deyə haykırması bir anlıq ürəyimi dağladı. Sanki illərin yığılıb qalmış üsyanına idirdi Südabə xanım. Bu da şor sudur. Nə çimmək olur, nə paltar yumaq olur. Əziyyətdən ölürük biz. Hər günü su daşıyırıq, su daşıyırıq. Şor sudur, belə mi? Şor sudur, bu da duzlu sudur. Belə şey olar. Ölürük da. Evdə uşaqlar, balaca uşaqlar var. Bilmirik nə edəyək. Su almağa da pulumuz yoxdur.
ne kadar pul alırız ki biz o pulu da veririk, su maşınlarına veririk. Bize köməklik eləyin, sizden xahiş eləyirik. Mövcud problemin aradan qaldırılması üçün Mərdəkan Bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri Mirbaba Hüseynov söz gedən küçədəki vəziyyətdən xəbərdar olduğunu dedi. Məlumat üçün bildirirəm ki, bu əncilli deyilən bir olubu, bu Mərdəkan bir hissəsi, Mərdəkan düşən bir hissəsi. Dövlət proqramına salınıb o. 2022-ci illərdə onudur, çəkişi yəni qaydaya düşməli idi. Ancaq pandemiya özünüzə bilirsiniz, pandemiya ilə bağlı. Bəzi onudur, belə deyim də, bəzi bu proqramlar saxlanılıb. Ona görə vətəndaşlar narahat olmasın, çəkiliş olacaq. Çəkiliş olacaq, Allahın köməyinə sağ olsun dövlət başçımız. Bu qəsəbəyə demək istərdim ki, 70%-75% su çəkilişi olub. İndi gözləsinlər, Allahın köməyinə olacaq hər şey. Belə görünür, sakinlər bir az da gözləməli olacaqlar. Qarşıdan qızmar yayın gəldiyini nəzərə alsaq, ümid edirik ki, Əncirli küçəsinin sakinlərinin də içməli su problemi yaxın zamanda öz həllini tapmış olacaq. Ağcabədi rayonunun Namiq Abdullayev küçəsinin sakinlərinin isə qaz problemi var. Sakinlər iddia edir ki, 2008-ci ildə qazlaşdırılmış rayonda yalnız onların yaşadığı küçə unudulub. Sujeti izləyək. Ağcabədi şəhərinin Namiq Abdullayev küçəsində yaşayan sakinlər bildirirlər ki, 2008-ci ildən rayon təbii qazla təmin olunsa da, nədənsə milli qəhrəman Namiq Abdullayevin adını daşıyan bu küçə təbii qazla təmin olunmuyub. Bölgə müxbirimizlə görüşən sakinlər həmçinin onu da bildirdi ki, bu məsələ ilə bağlı bir çox qurumlara müraciət olunub, amma onları narahat edən bu problemi hələ də həllini tapmayıb. Şikayətçi sakinlər deyir ki, qış aylarında oduna 500 manatdan artıq pul verirlər, amma bəzən elə də olur ki, heç odun da tapılmır. Bugün Ağcabədi şəhərinin kəndində, ən ucqar kəndində qaz olduğu halda biz rayonun mərkəzində yaşayırıq. Odundan uzaqdan istifadə edirik. O odunu da kimin əgər bir imkanı varsa ala bilir. İmkansızlar valla qapıdakı o meyvə ağaçlarını kəsib, ancaq qışımızı ondan keçirdirik. Hər hən evində bir xəstəsi var, körpə uşağı var, dərsə gedəni var. İndi bu indiki zəmanədə, 21-ci əsrdə qazsız nə deməkdir? Yəni, durub səhər tezdən ana uşağını, nəvəsini məktəbə yola salır. Qocası var, durur gecə ona bir dava dərman verir. Sağımızda qaz var, solumuzda qaz var, burada qaz yoxdur. Mən özü 1994-cü ildə burada yaşayıram. Düzdür, o zaman Ağcabədə qaz yox idi. Amma 2008-ci ildən Ağcabədə qazlaşdırılıb. Ən ucqar kəndini gedib yoxlasanız, o evdə qaz yanır. Amma burada qaz yoxdur. Mən neçə ildir burada yaşayıram, özüm də 70 yaşım var. Mən burada, bizim bu küçə hələ qazsızdır. Sağımızda var, solumuzda var, bu ortada yoxdur. Niyə yoxdur, heç kim bunu bilmir. Özümüz də pısatlar odunla, ocaqla odun da baha. Özüm də ürək xəstəsiyəm, ürək əməliyyatı keçmişəm, açıq əməliyyat olmuşam. İndi mən də vaxtı-vaxtda bir isti su tapıb, deyə bilmirəm ki, ərbat, bir dərmanı ver atım. Neçə illərdir bu rayonda yaşadığımıza baxmayaraq, hər bir tərəfdə qazlaşdırılma getdiyinə baxmayaraq, bizim bu küçədə, bizim bu aralıqda qaz yoxdur. Küçənin o tərəfində, bu tərəfində qaz çəkilib, amma bizim küçəmizdə, xəttimizdə yoxdur qaz. Hər bir tərəfə verilib, rayonun kətlərinə də verilib, amma rayonun mərkəzi olduğuna baxmayaraq, bu küçəyə, aralığa qaz verilməyib. Ağcabədi şəhəri Namiq Abdullayev küçəsinin yaşayış massivinin qaz problemi ilə bağlı Azeriqaz İstehsalat Birliyindən bildirildi ki, dövlət proqramı çərçivəsində həmin ərazi mavi yanacaqla təmin ediləcək. Ağcabədi rayonunun Namiq Abdullayev küçəsində artıq yeni evlər o qədər var ki, bura bir yaşayış massivi kimi formalaşıb. Buranın qazlaşdırılması Regionların Sosial-İqtisadi İnkişafı Dövlət Proqramı 2019-2023-cü illərə əhatə edən bu proqram çərçivəsində qazlaşdırılması mümkündür və mərhələli şəkildə, növbəli şəkildə bu proqram əsasında digər massivlər və məntəqələr necə ki qazlaşdırılır, bu da həmin sıralama ilə qazlaşma proqramına daxil edilə bilər. Hesab edirik ki, müvafiq vəsait ayrıldıqdan sonra həmin proqram çərçivəsində qeyd olunan illər arası o intervalda mərhələli şəkildə bu massivdə qazlaşdırılmaqla əhalinin təbii qazı təminatı mümkün ola bilər. İndi Namiq Abdullayev küçəsinin sakinlərinə bir qədər də səbr etmək qalır. Əsas odur ki, sonda iş müsbət həllini tapsın və sakinlərin mavi yanacaq həsrətinə son qoyulsun.
Bugünlük bizden bu kadar. Siz ise işıqlandırılmasını istediğiniz problemleri poşt ünvanımıza göndere bilirsiniz. Qaynar xəttimiz de xidmətinizdədir. Hələlik.